Tanımadığın birinə. Bu el indi bu biri elə güvənmir. Necə sən? Fareza, həmin kod canlı... verə bilirsən ki, sən bu pulu çək. Hardan tanıyırsan sən? Üzr istəyirəm Lalə xanım. Həmin canlı açdığım zaman bu şəxsi canlılarımda girirdi və aşağıda, yəni orada yazırdı ki, mən bu işlə məşğulam, jeton götürürəm, hədiyyə çəkirəm. Özü ümumiyyətlə orada reklam edirdi özünü. Bəli, reklam edirdi özünü. Bəli. Özünü reklam edirdi. Bəli, görüşdüm. Mən onunla yəni iki dəfə görmüşdüm onu. O mənə öncə bildirdi. Mən dedikdə ki, pulumu çəkmək istəyirəm. Mənə dedi ki, ver səhifənin kodunu, mən çəkim. Mən ona inanmadım. Dedim, gəl üz-üzə görüşək, elə götür pulu. Mən onunla görüşdükdə, o mənə öz kartını verdi. Kartın adını burada çəkmək istəmirəm, yəni lazım olarsa deyərəm. Kartını verdi. Bəli, bank kartını verdi mənə ki, bəs gözümün qarşısında da mənim TikTok səhifəmə girdi, orada da o kartın nömrəsini yatızdırdı. Yəni mənə inam qazandırmaq üçün mən bunu gördüm. Kartı verdi və kartın kodunu da dedi hətta. Dedi, bax bu karta, bəli. Dedi ki, bu karta pul yatacaq. Mən evə gəldiyim zaman yenidən canlı açdım və gördüm ki, mənə yazdı ki, can təzdən qayıdır sənin hesabına, pul bax. Mən də baxdım ki, həmin 328 dollar şəklində, yəni yatır TikTok-da pul, özümə qayıtmışdı pul. Dedim, niyə belə? Həmin o yazışma var da təqdim. Yəni təqdən TikTok-un özünə qayıtmışdı, TikTok-un öz balansına geri dönmüşdü. Demək ki, ümumi bir balansla geri dönmüşdü. Demək ki, bizim Azərbaycan kartına olmurmuş onu çıxartmaq. Mənim bununla məlumatım yox idi ki, o dedi ki, olur. Mən çıxarda bilə, mənə təcil lazım olduğuna görə ona müraciət elədim. Yazışmalar da var ki, mən sizə təqdim eləmişəm həmin anda yazışmaları. Yazışmalar nədən ibarət? Yazışmalar, o məndən həmin səhifəni istədi ki, yenidən gəl təzədən o karta, mən yatızdırım pulu, göndərim. İki dəfə cəhd şəklində alınmayıb o pulu yatızdırmaq. Sonra onu jeton şəklində çevirib. Bax, sizə kart verdi, pin kod verdi. Bəli. Siz onu bir istənilən bankomata salıb yoxladınız mı? Dediniz, bəli. Dedi, sabah olacaq. Həmin ad çıxdı. Hətta iki dəfə, üzr istəyirəm qızım, hətta iki dəfə saldıq kartı. Dedik, bəlkə səhv eləyirik, ola bilər. 33 qəpik cəmi məbləğ var idi kartında. Sonra soruşun, bax anam, bacım. O kartı salanda, orada monitorda kart kimi məxsus şəxsin adı yazılıb. Atsız kartı, bəli. Zahar çıxanda şübhələnmədiniz ki, bu... Yox, kart atsız idi. Kart atsız idi. Üzr istəyirəm. Buyur. O həmin günü deyildi. O dedi, sabah yatacaq o. Yaxşı, bununla bağlı hər hansı bir müraciətin təsir dairəsinə qədər bir polis şöbəsinə mi oldu mu? Bəli. Nə nəticə əldə oldu? Araşdırma nəticəsində oldu. Araşdırma başlayıb mı? Hüquq mühafizə orqanlarına müraciət elədim. Müraciətimi qəbul etdiklərinə görə təşəkkür edirəm. Amma araşdırmalarına görə deyil. Çünki o şəxsi, mən dedim ki, çağırın, həmin ilk öncə nömrənin sahibini çağırdılar. Nömrənin sahibi orada bildirdi ki, mən o nömrəni qırıb tullamışam. Qırıb atmışam. Yəni sizdən telefon əlaqə saxlayan mobil nömrənin sahibi. Bəli, əlaqə saxladığı zaman mən ona danışmışdım, nömrə ilə danışmışdım. Mən də WhatsApp şəkli ilə də. Mən də ona o sualı, üzr istəyirəm xanım, mən o sualı verdiyim zaman məni polis əməkdaşı susturdu. Dedi, o sualı biz veririk. Amma vermədi mənim gözüm qarşıda. Polis əməkdaşı deyəndə tədqiqatçı idim? Bəli, tədqiqatçı, bəli. Hansı rayonda araşdırılırdı? 24 nömrəyə polis bölməsi, Nizami rayonu. Bəs nə qərar qəbul edə? Siz ifadə aldılar mı sizdən, ondan çağırdılar mı? Məndən ifadə aldılar, bəli. İlk öncə nömrənin sahibini gördüm. O şəxs dedi ki, mənə də o dolandırıb, amma bilinmədi sonradan. Gəl, Aydan, sənə bir söz deyim. Buyurun. Zaur qaçmır. Bilirsən mi? Zaur qaçmır. Biz Zaurla danışmışıq. Lap yaxşı. Onun da bura gəlməsini istəyirəm. Zaur gələcək. Gəlsin. Zaur qaçmır. Məncə onu da bir dinləyə, suallarımızı verək. Baxaq, sonra sizin tədqiqatçı tərəfindən bir qərar qəbul olunubmu? Mən özüm dəfələrinə əlaqə saxlayırdım, yəni tədqiqatçı mənə əlaqə saxlamırdı, mən özüm əlaqə saxlayırdım. Sadəcə, Zaurla biz danışdıq. Zaur bura yalnız və yalnız həftənin cümə günü gələcəyini, gələ biləcəyini dedi. Mən, yox, gəlsin dedim, cümə günü gələcək. Mən sadəcə ondan öncə istədim bir ananı ekrandan da görsün. Əgər deyilənlər doğrudursa, hər halda bu cür gözəl bir aydır, insanlıq var, vicdan var, sızlayan vicdan var. Bəlkə ananı görər, qadın doğrudan da xəstədir. İnanın ki, Lalə xanım, mən onu dəfələrcə yığıb xayiş elədim ki, o pulu gətir qayıtardı, o mənim anamın əməliyyatı bulub. Bəs onda nə deyir, bax siz ondan xayiş eləyəndə? Dediniz ki, jeton halına keçirib, dəqiq bilirsiniz ki, Zaur keçirib jeton halından çıxarıb. Yazışmalarda dəqiqələrlə bəli üst-üstə düşür. Yazışmalara baxsaq, 15-10-da danışdığı zaman. Sən onu inandırdın mı ki, əməliyyat üçün? Lalə xanım, hətta mən özüm danışdım oğlanla. Baxın, danışmaq ayrı, mən məsələn, bugün mən sizi bura dəvət etmə səbəbim görsün. Bilsin ki, bu ailənin bu pula çox böyük ehtiyacı var. 538 manatdır, amma bir qadının əməliyyat puludur. Bəli, mən özüm dedim. Gözü yaşlı bir qız, gənc qızdır. Özü tədqiqatçı onu aradı, axtardı adını. Məlum oldu ki, Fariz deyil, Zaurdur. Bəli. Ağıllı qızdır.
bir maşenlikin birinə qoşulmuşsan telefonla. Cengiz Məlliyev, o dələduz niyyətli insanlar, belə saf insanlar tez tapır. Siz deyirsiniz, Zaur qaçmır. Bu dələduzluğun bir növüdür, Amil Bəlim. Bəli, adını düz deməyibdirsə fare. Sonra Zaur demək ki, orada niyyət var. Çünki onun aldatma yolu ilə pul ələ keçirir. O bilir ki, xanımın əlində sübutları var. Bəli, tamamilə doğru. O sübuta getirə biləcək, o pulu götürür. Amma inkar edir, deyir, mən etməmişəm. WhatsApp yazışmalarda, digər SMS nə varsa onları bizə təqdim edər. Təqdim eləmişəm. Mən onlara bir-bir baxacam. Yəni bilin, əgər təhqiqatçının hər hansı bir rədd qərarı qəbul etməsi, hələ bu işin belə səs son təhqiqatçı deyil, onu çağırmışdı. Məhkəmə nəzarəti qaydasında o qərarı biz müraciət edib məhkəmə ləğv elətdirə bilərik. O təhqiqatçı baxırsa görsün. Yəni burada eşidirsən məni. Yəni insanın, vətəndaşın hüquqlarından söhbət gedir. Məsuliyyətlə yanaşmaq lazımdır bu işlərə. Bir Bir şey deyim, mən tədqiqatçı deyiləm. Demək, hətta oğlan o Faris. Aydana demişdi ki, bir aptek var, orada ucuz dərmanlar var. Mamanın dərmanını qeyb oradan götürərsən. Biz inandıq, dedim, nə yaxşı oğlandı. Sağ ol, dedim, ay mən balam. Getmişik, orada da bəli. Xanımın adı Vüsalət işləyən xanım. Ona Nihat deyib. Biz deyirik ki, Faris göndərib. Deyir, Faris kimdir ki? Son dəfə əlaqə saxladıqda, keçən həftənin 6-cı günü idi. Əlaqə saxladı, dedim. Dedim, nə qərar qəbul etdi? Dedim, mən bağladım məsələni. Dedim, necə bağladınız bəs məsələni? Dedim, mən onu çağırdım. Sizi isə çağıranda gəlmədiniz. Mən isə səhər saat 8-də yığmışdı ki, polis əməkdaşı, tədqiqatçı ki, gəl, oğlan buradadır. Sizin hüququnuzdur. Gedirsiniz, o qərarı götürürsünüz. O cinayət üçün başlanması, rədd olması haqqında qərarı götürür, verərsiniz bizə.